Salam dəyərli izləyicilərim, kanalıma hoş gəldiniz. Aparıcı İlkin Həsəni blogger həyat yoldaşı Aysel ilə bağlı paylaşım edib. Axşam Nöqtəsi xəbər verir ki, aparıcı sosial şəbəkədə fotolar paylaşaraq evliliklərinin ilk dönümü olduğunu vurgulayıb. 6 il öncə ilə bu vaxt həyatın içində onlara gedirdim. Aysel də İlkinlə şəkillərini sosial media hesabında yayımlayaraq sevgimiz sonsuz olsun sözlərini yazıb. Qeyd edək ki, cütlüyün bir qız evladı var.